Ermənistan parlamenti İrəvanla Avropa İttifaqı arasında Azərbaycanla sərhəddə Avropa İttifaqının mülki müşahidə missiyasının statusu haqqında razlaşmasını ratifikasiya edib. Erməni mediasında verilən xəbərə görə 57 deputat sənədin leyinə səs verib, əleyhinə isə heç bir səs verilməyib. 27 deputat bir tərəf qaldı. Qeyd edilib ki, razlaşma Avropa İttifaqının Ermənistandakı missiyasının fəaliyyətini tənzimləyir, missiya və onun şəxsiyyət heyətinə daxil edilir və bu ölkədəki missiyanın funksiyalarını müəyyən edir. Ermənistan kütləvi Farmasiya vasitələrinə məlumatına görə, missiyanın fəaliyyəti həm də Avropa İttifaqı ilə Ermənistan arasında siyasi münasibətlərin yaxınlaşmasının sürətləndirilmiş prosesləri nöqteyi-nəzərindən tənzimlənir.